Quzistan əhalisinin içməli su qıtlığından əziyyət çəkdiyini deyən Xəliliyan deyib ki, əyalətin bəzi şəhərlərinin əhalisi içməli sularını təmin etmək üçün suyu şirinləşdirən qurğu və dəzgahlardan istifadə edirlər. Quzistan əyalətinin şimali hissələrində bəndlərdə su olmadığına görə yerli əhalinin içməli suya olan ehtiyacı tankerlər vasitəsilə təmin edilir. Təəssüflər olsun ki, əyalətdəki sədlərin ağır vəziyyəti bizi nigaran edir. Belə ki, Quzistan əyalətində su çatmadığına görə əksər əkinçilər yayda bəri öz torpaq sahələrində əkin işləri apara bilməyiblər deyə vali açıqlamasında bildirib. Qeyd edək ki, son aylar Xuzistan əyalətinin bir neçə şəhərində kəndçilər susuzluğa qarşı bir neçə dəfə dinc etiraz keçirərək hakimiyyətə qarşı şüarlar səsləndiriblər. Lakin hakimiyyətin bölgəyə göndərdiyi basqıcı qüvvələrin odlu silahlardan atəş açması nəticəsində ən azı 8 etirazçı öldürülüb. Onlarla insan həbs edilib. Bununla da rejim susuzluğa qarşı etirazların daha da böyüməsinin və başqa əyalətlərə yayılmasının qarşısını müvəqqəti olsa da ala bilib.